28 May Azerbaycan Respublika Günü Müstəqillik Bayramı Şehri Müəllif Solmaz Şirin Müstəqillik bayramındır bugün sənin Azerbaycan Xoşbəxt gülər məqamındır yoxdur tənin Azerbaycan Bugün sərbəst bir ölkəsən Qonşulardan sən öndəsən Uğuruna böyük əhsən, saftır şənin Azərbaycan. Dünyaya səs salıb adın, şərəf ilə sən ucaldın. Dirəyindir hər övladın, ucal mətin Azərbaycan. Neftin, qazın bir məlhəmdir, düşmənlərə min ələmdir, dostlarına çox kərəmdir, sədaqətin Azərbaycan. Günü gündən uzalırsan, uzalıqdan öz alırsan, solmaz demir qocalırsan, yeni dərin Azərbaycan.